COP29 çərçivəsində müzakirə olunan məsələlərdən biri də şoran torpaqların əkin üçün yararlı hala gətirilməsidir. Çünki iqlimin dəyişməsi torpağa təsir edir və onu şoranlaşdırır. Nümayiş olunan pavilyonlardan biri də elə bununla bağlı idi. Mütəxəssislər torpağın şoranlaşmasının qarşısını almaq üçün gübrələrdən istifadəni məsləhət görür və hesab edirlər ki, bu torpağın məhsuldarlığını artırır. Proses tamamilə sağlam və zərərsiz şəkildə həyata keçirilir. Biz Azərbaycanda hal-hazırda yeganə və birinci maye gübrə istehsalçısıyıq. Azərbaycanda olan şoran torpaqların düzəldilməsi və orada onların kənd təsərrüfatına çevrilməsi istiqamətində çalışmaq başlamışıq. İlk 3 ay ərzində Azərbaycan Respublikasının müxtəlif rayonlara səfərimiz olub və Azərbaycanda ən şoran torpaqları analizləri götürmüşük. 3.6 şoranlıq göstəricisi göstərən torpağını biz 0.3-ə düşürə bilmişik. Bu, o deməkdir ki, ümumiyyətlə kənd təsərrüfata uyğun olmayan torpağı biz yenədən kənd təsərrüfata uyğun olan vəziyyətə gətirmişik. Növbəti dönəmdə həmin torpağın üzərində gördüyünüz kimi biz çəyələk əkmişik. Bu nümunə olaraq göstərilir. Həmin çəyələyin son məhsulu yetişənə qədər biz özümüzə məxsus olan və bizə formulası və texnologiyası məxsus olan maye gübrələri istifadə edəcəyik və son məhsul Qida Təhlükəsizliyi Agentliyinin nəzarətinə veriləcək. Həmin son məhsulda kimyəvi qalıqların və nitrat qalıqların aşkar olunmamasından sonra artıq bu layihə tam olaraq bitmiş hesab olunur. Qeyd edək ki, şoran torpaqların əkin üçün yararlı vəziyyətə gətirilməsi ilə bağlı şirkət bir neçə ay bundan əvvəl Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə memorandum imzalayıb.